Ermənistan Müdafiə Nazirliyinin oktyabrın 6-sı günorta saatlarında ordumuzun bölmələri tərəfindən güya Ermənistan silahlı qüvvələrinin döyüş mövqelərində möhkəmləndirmə işləri aparan texnikaya atəş açması və nəticədə həmin texnikanın zədələnməsi barədə yaydığı məlumat həqiqəti əks etdirmir. Müdafiə Nazirliyindən bildirilir ki, bu qarşı tərəfin növbəti təxribat xarakterli dezinformasiyasıdır. Qeyd edək ki, bu gün səhər saatlarında da Ermənistan tərəfi yalan məlumat yaymışdı. Güya Azərbaycan ordusunun bölmələri mina atan və iri çaplı silahlardan istifadə etməklə Ermənistan silahlı qüvvələrinin mövqelərini atəşə tutub. Halbuki dünən axşam saatlarında məhz Ermənistan tərəfi Basarkeçər rayonunun İstisu yaşayış məntəqəsi istiqamətindəki döyüş mövqelərindən Azərbaycan ordusunun üzbəüz mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən bildirilir ki, Azərbaycan ordusunun bölmələri yalnız Ermənistan tərəfindən törədilən təxribatlara qarşı cavab tədbirləri görür.